Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat qəsəbəsində 71 saylı orta məktəbin yaxınlığında 2 otun içində 3 otaqlı həyət evi təqdim edəcəm. Ev Zabrat dairəsi yaxınlığındadır, magistral yola çox yaxın məsafədə yerləşir. Evin birinci mərtəbəsində, yəni podval hissəsində əlavə köməkçi otaqları var. 148 saylı marşrut xətti evin tam qarşısından keçir. Gördüyünüz kimi bu evin podval hissəsidir. Üç otaq 110 kvadratdan ibarətdir. Kanalizasiya xətti mərkəzidir. Qazı, suyu, işığı, evin bütün kommunalları var. Məktəb düz evin yanındadır, uşaq bağçası. Hamısı evin yanındadır. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə edirib. Ev yerdən 15 taş kürsüdən polu parketti. Bu evin mətbəxidir. Evin dörd tərəfi də cüddaşla tikilib, kombi xətləri isə çəkilib. Qiyməti isə 65 min manatdır. Real alıcı olarsa, qiymətdə indirim olunacaq. Bu evin qonaq otağı idi. Aboyları vurulub. Bu da evin sanitar qovşağıdır. Bir daha qeyd edirəm, 2 otun içindədir, 15 daş kürsüdədir. Qoşadaş evdir, kanalizasiyalı evdir. Qiymət 65 min manat. Real alıcıya qiymətdə indirim olunacaq. Bu qədər, videomuz bitdi. Ətraflı məlumat almaq üçün buyurun zəng edin, məlumat alın. Videomuzu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.